Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İran Prezidenti İbrahim Reisi İsrail hakimiyyətini Tel Aviv ve ülkenin 3. büyük şehri Hayvanı məhv etməklə hədələyib. Oxu24.com xarici mediaya istinadən xəbər verir ki, rəisi bu barədə hədə qorxu ilə Tehranda Milli Ordu Günü münasibəti ilə keçirilən hərbi paradda çıxış edib. Onun sözlərinə görə İran ordusu əks inqilabçı ünsürlər, təkvirçi qruplaşmalar və düşmənlər qarşısında güclü səddir. Xarici qüvvələrin xüsusən də ABŞ-ın mövcudluğu yaxın şərqdə qeyri-sabitliyə səbəb olur. Bu qüvvələr ən qısa zamanda bölgəni tərk etməlidir. Halbuki İran silahlı qüvvələri regionda təhlükəsizlik faktorudur, deyə rəisi bildirib. İran prezidenti Tel Aviv'dən gələn təhdidləri aradan qaldırmağa hazır olduğunu vurğulayıb.